Salam əziz izləyicilərim, xoş gördük hər birinizi. Bu günləri mən kəsmə xəngəl hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi unutmayın. İndi isə keçək hazırlanmasına. 3 ədəd böyük ölçüdə soğanı bu cürünə aypara şəklində incə-incə doğrayıram. Və doğradığım soğanları tabaya əlavə edib, üzərinə bir çay qaşığı duz əlavə edəcəm. Və 200 gram da kərəyağ əlavə edib qoyacağım ocağın üstünə. Və indi isə xəmiri hazırlamağa başlayıram. 4 stəkan un əlavə edirəm. 1 xörək qaşığı xörək duzu və 1 ədəd yumurtanı əlavə edib xəmiri yoğurmağa başlayacağım. Xəmiri su ilə yoğuracağım. Və xəmiri yoğurub bitirdikdən sonra bu cünə stonsa unu səpib xəmiri əlavə edəcəm. Xəmiri əlimlə yayıb uzun sof halına gətirəcəm və kündələr böləcəm. 4 ədəd kündə alındı məndə. Və budur kündələrim hazırdır. Üzərinə bir salafan örtürəm ki, xəmir qurumasın. Və yaymağa başlayıram. Bu arada soğançamı da qarışdırıram arada. Və istəyənlər soğançanın içərisində çəkilmiş ət də əlavə edə bilərlər. Mən sadə sevdiyim üçün sadə hazırladım bu günlərim. Və xəmirləri gördüyünüz kimi çox böyük ölçüdə və çox nazik yayıram. Yəni bu cür nə olmalıdır? Bu cür olanda bişəndə də xəmir kimi görsənmir. Nazik olanda çox gözəl yeyilir. Və soğançam da çox gözəl qovrulur. Və digər tərəfdə də xəmir üçün su qoymuşam qaynamağa. Və bu arada 3 diş sarımsağın üzərinə 1 çay qaşığı duz əlavə edib əzəcəm. Əzdikdən sonra üzərinə qatıq əlavə edib yaxşıca qarışdırıram. Və xəmir üçün qoyduğum su qaynayır. Üstünə 2 xörək qaşığı duz əlavə edib xəmirləri kəsməyə başlayıram. Və bu cünə un səpib xəmirin üzərinə oxlava dolayıram. Oxlava doladıqdan sonra uzun sovuna şəkildə bu cünə kəsəcəm xəmiri. Və xəmiri ortadan 3-4 yerə bölüb kvadrat halında kəsirəm. Kəsdikdən sonra suyun içərisinə atıram, bişməyə qoyacağım. Xəmirləri bu cünə suya əlavə edərkən arada qarışdırmaq lazımdır ki, bir-birinin üzərinə düşməsin. Və xəmirlər artıq gördüyünüz kimi köpüklənib suyun üzərinə yığıldığı halda xəmir parıldayanda artıq bişmiş olur və süzürəm bu cünə suyunu. Xəmirlərin suyu süzüldükdən sonra isti halda boş qaplara çəkmək lazımdır və artıq hazırdır yeməyimiz. Bayaq qeyd etdiyim kimi siz istəsəniz soğançaya çəkilmiş ət və yaxud da ki kənd çorbası əlavə edə bilərsiniz. Mən soğançanı tamatlı da hazırladım, sadə də hazırladım. Bişirən hər kəsə nuş olsun deyirəm. Kanalıma dəstək üçün abunə olub bəyənməyi unutmayın. Gələn videolarda görüşmək ümidi ilə hələlik sağ olun.